Dəyərli izləyicilər, ən yeni mahnıları yalnız Arzu Production-da dinləyə bilərsiniz. Arzu Production təqdim edir. Təqdim edir. Zamana qəhrinlə öyən çarq fələkdən məni yaradana şikayətim var. Zamana qəhrindəyəm, çarq fələkdən məni yaradana şikayətim var. Zalim fələk, bil sənin əlindən, ol şah mərdana şikayətim var. Ay qızı gün təyəndi qonca bitirəyəm. Aparman Kərbəlada bitirən, Ruzu əcələ qələmi götürən o Məryəm xatına şikayətim var. Sevən kəslərə qucaq olun, ey Allahı sevənlər. Gözəlliyin taxtı tacı qurulsun. Qurulanlar dönsün, bir də vurulsun. Sizə baxsın, durulansın, durulsun. Qulaq olun, ey Allahı sevənlər. Yükünüzü, çəşinizi tanıyın. Yerə baxın, kökünüzü tanıyın. Allah adlı təşinizi tanıyın. Qulaq olun, ey Allahı sevənlər. Sağ balasın, mən də sənə sağa gəlin. Qam əlində yapışıb, mən də kəni sağa gəlin. Gəl sənsəm qəbul, eylə mənim dinimə gəl. Sən isamı qəbul, eylə mənim dinimə gəl, ya da təlim elə mən məhzəbi sayə gələyəm. Nazı qəmsən yərşəyin, ey, ey, hay, alımı bir hal elədi. Nazı qəmzən yerişin, halımı bir hal elədi. Cürətim olmadı ki, balam, başqa təmənaya gəlməy, dad bil. Sən bu qamətlə gözlə, dağa çıxan bir sərv ol.
Çöm qamətdə gedə balıçam sərmayam Bağa tamaşaya gel muyunu remel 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 amir Sen gelin baş kimi yaş bu saatinde yatmamamamam Saatında yatar bir mekana inem ben de yemek maya gelmedim Arzu Production'da dinleyebilirsiniz. Arzu Production teqdim edin.